Bugün Azərbaycanda təhsilin və elmin inkişafına ən yüksək səviyyədə dövlət qayğısı göstərilir. Bu sahələrin tərəqqisi isə öz növbəsində ölkəmizin sürətli inkişafına töhfəsini verir. Azərbaycan dövlətinin reallaşdırdığı siyasətin əsasında duran prioritetlərdən biri də insan kapitalının daha da inkişaf etdirilməsidir. Şübhəsiz ki, bu baxımdan təhsil sferasına qoyulan investisiyalar mühüm əhəmiyyət kəsb edir. Təhsilin yeni mərhələyə qədəm qoyması, onun maddi-texniki bazasının möhkəmləndirilməsində Heydər Əliyev fondunun da müstəsna xidmətləri var. Belə ki, fondun yeniləşən Azərbaycana yeni məktəb, təhsilə dəstək, uşaq evləri və internat məktəblərinin inkişafı proqramı və digər layihələri bu sferanın inkişafında mühüm rol oynayıb. Bu proqram və layihələrin uğurlu olmasını şərtləndirən əsas amillərdən biri də Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın onları daim diqqətdə saxlamasıdır. Beləliklə, son illərdə ölkədə yüzlərlə məktəb və əlavə korpuslar tikilib, minlərlə məktəb əsaslı təmir edilib. 23 nömrəli tam orta məktəbin binasının yenidən qurulması bir daha sübut edir ki, Azərbaycan prezidenti İlham Əliyevin diqqəti sayəsində təhsil islahatları uğurla davam edir. Bütün bu işlər həm də onu göstərir ki, Bakı şəhərinin və onun qəsəbələrinin sosial-iqtisadi inkişafına dair dövlət proqramında məktəblərin əsaslı təmiri və yenidən qurulması ilə bağlı nəzərdə tutulan tədbirlər planına uyğun olaraq paytaxtın orta ümumi təhsil məktəblərinin əsaslı təmir və yenidən qurma işləri hər il olduğu kimi bu ildə davam etdirilir. Bütün bunlar ilk növbədə şagirdlərin ən yüksək səviyyədə təhsil almasına, onların elmi sirlərinə daha dərindən yiyələnməsi üçün hər tərəfli imkanlar açır. Eyni zamanda burada müəllim kollektivinin yüksək səviyyədə çalışması üçün bütün imkanlar var. Hər bir ölkənin gələcəyi təhsilin səviyyəsi ilə ölçülür. Təhsildəki nailiyyətlər hər bir ölkədə inkişaf konsepsiyasının mühüm tərkib hissəsidir. Ölkəmizdə son illər təhsilin inkişafı ilə bağlı ardıcıl tədbirlərin həyata keçirilməsi, müxtəlif proqramların icrası bu sferanın maddi-texniki bazasının müasirləşməsinə geniş imkanlar açıb. 23 saylı tam orta məktəb ilk növbədə peşəsinə vurğun pedaqoji kollektiv və böyük uğurlar qazanmış məzunları ilə seçilib. Məhz bu amil məktəbin təhsil konsepsiyasında uğura nail olmasına imkan yaradıb. Təsadüfi deyil ki, bu məktəb təlim-tərbiyə prosesində həmişə qabaqçılar sırasında olub, kreativ ideyaların və təşəbbüslərin reallaşmasında hər zaman mühüm rol oynayıb. Ümumdünya Təhsil İttifaqının Azərbaycan Təhsil Nazirliyi ilə birgə dünyada savadsızlığın ləğvinə həsr edilmiş kitabların açılması, qapıların açılması deməkdir. Deviz altında keçirdiyi tədbirlər də məhz 23 saylı məktəbdə reallaşıb. Məktəb 1899-cu ildən fəaliyyət göstərir. Həmin ildə ibtidai məktəbdə 42 oğlan, 8 qız olmaqla cəmi 50 şagird təhsil alırmış. Avqustun 26-sında dövlət başçısı İlham Əliyev, Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva və ailə üzvləri paytaxtın Nəsimi rayonundakı 23 nömrəli tam orta məktəbin binasının yenidən qurmadan sonra açılışında iştirak etmək üçün bura gəldilər. Təhsil naziri Mikayıl Cabbarov məktəbdə görülən əsaslı təmir və yenidən qurma işləri ilə bağlı Prezident İlham Əliyevə məlumat verdi. Bu təhsil ocağının yenidən qurulmasına dövlət başçısının sərəncamı ilə 2012-ci ildən başlanıb. Təhsil ocağının binası tamamilə sökülərək yerində müasir və memarlıq baxımından zövq oxşayan 6 mərtəbəli bina inşa olunub. Foyədə Ulu Öndər Heydər Əliyevin büstü və Azərbaycan bayrağı qoyulub. Burada ümummilli liderin və Prezident İlham Əliyevin təhsilə qayğılarını əks etdirən fotostendlər yaradılıb. Məktəbdəki Heydər Əliyev muzeyi də eksponat zənginliyi ilə seçilir. Burada Ulu Öndərin həyatı və siyasi fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən maraqlı foto, sənəd və kitablar toplanıb. Təhsil ocağında həmçinin məktəbə qədər hazırlıq kursları da nəzərdə tutulur. Hazırda məktəb 2163 yerlikdir. Yenidən qurmadan əvvəl isə təhsil ocağı cəmi 500 yerlik olub. Burada 80 sinif otağı və 11 fən kabineti var. Məktəb ingilis dili təmayüllüdür. Burada ikinci xarici dil tədris olunur. Rus bölməsində alman, Azərbaycan bölməsində isə rus dili. Hazırda məktəbdə 64 sinif mövcuddur. Azərbaycanda təhsil sisteminin inkişafına mühüm töhfələr verən Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva bu məktəbin yenidən qurulması prosesini daim diqqətdə saxlayıb. Ötən il iyunun 11-də Azərbaycanın birinci xanımı burada aparılan yenidən qurma işlərinin gedişi ilə tanış olub tövsiyə və təkliflərini söyləyib. Ümumilikdə məktəbdə şagirdlərin təhsil sistemi üçün lazım olan maksimum şərait yaradılıb. Məktəb lazımi avadanlıq və ləvazimatlarla təchiz edilib. Bu təhsil ocağında müasir istilik və işıqlandırma sistemləri qurulub. Burada məktəbin muzeyi də yaradılıb. Muzeydə məktəbin direktorları, məzunları və nailiyyətləri ilə bağlı maraqlı məlumatlar var. Bu məktəb öz məzunları ilə həmişə fəxr edib. Məzunlar arasında bugün təhsil konsepsiyasının gerçəkləşməsinə önəmli töhfə verən UNESCO və ISESCO-nun xoşməramlı səfiri, millət vəkili Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva da var. 1981-ci ildə bu təhsil ocağını qızıl medalla bitirən Mehriban Əliyeva 2002-ci ildə ona doğma olan pedaqoji kollektivi xoş əməli ilə sevindirib. Təhsil ocağının müasir standartlara uyğun yenidən qurulmasına kömək göstərib. 23 saylı məktəb 2003-2004-cü təhsil
təhsil ilində təlim-tərbiyə prosesində yüksək göstəricilərə görə Bakı şəhəri üzrə ən yaxşı təhsil müəssisəsi adına layiq görülüb. Uzun müddət bu təhsil ocağı ərazi bütövlüyümüz və suverenliyimiz uğrunda şəhid olmuş milli qəhrəman Tahir Həsənovun adını daşıyıb. Buradakı bütün sinif otaqları və ayrı-ayrı fən kabinetləri ən müasir standartlar səviyyəsindədir. Hazırda məktəbdə bir növbədə həm Azərbaycan, həm Rus bölməsi fəaliyyət göstərir. Yenidən qurma işləri çərçivəsində məktəbin sahəsi 7000 kvadrat metrdən 22000 kvadrat metrə çatdırılıb. Məktəbdə Mehriban Əliyevanın təşəbbüsü ilə şagirdlərin yaradıcılıq potensialını üzə çıxarmaq məqsədi ilə rəsm, musiqi və heykəltaraşlıq otaqları yaradılıb. Məktəbdəki ibtidai hərbi hazırlıq dərsləri üçün xüsusi kabinet də ən yüksək standartlara cavab verir. Burada həmçinin milli qəhrəmanların fotolarından ibarət stend də yaradılıb. Təhsil ocağının gimnastika və idman zalları, kitabxanası, lingafon və kompüter otaqları, tibb məntəqəsi var. 314 yerlik akt zalında məktəblə bağlı tədbirlərin keçirilməsi üçün bütün imkanlar yaradılıb. Dövlət başçısı İlham Əliyev, Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva və ailə üzvləri məktəbin şagirdlərinin hazırladığı ədəbi bədii kompozisiyaya tamaşa etdilər. Sonra məktəbin şagirdləri Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın ad günü münasibəti ilə təbriklərini çatdırdılar. Beləliklə, məktəbdə yaradılan şərait bir daha sübut edir ki, təhsil ocağı bundan sonra da özünün yüksək göstəriciləri ilə milli təhsil sisteminə töhfəsini verərək tarixi şöhrətini qoruyub saxlayacaq. Təhsilin modernləşdirilməsi və bu sahədə mühüm keyfiyyət dəyişikliyinə nail olunması isə Azərbaycanın inkişafının uzun müddətli olmasına möhkəm zəmin yaradır.